Hörmətli həmvətənlərim, həmkarlarım, hörmətli yaxınlarım, dostlarım, hörmətli xalqım. Əminəm ki, bugün biz hamımız birlikdəyik, bərabərik. Və görüşmək imkanları bizi nə qədər uzaqlaşdırsa da, biz qəlbən və ruhən daha da yaxın oluruq. Gəlin evlərimizdə oturaq, evdə yaradaq və musiqimiz həmişə bizim istedadlı xalqımızla birlikdə olsun. Əziz və doğma xalqım, bütün bəşəriyyəti bürüyən bu çətin zamanda sizə can sağlığı, xoş əhval ruhiyyə arzu edirəm. Və sizdən bir diləyim var ki, bizim qayğımızı çəkən dövlətimizin, onların vətəndaşlarının, səhiyyə işçilərinin sözlərini əməl edərək evdə qalaq və evdə qalaraq da öz vaxtımızı səmərəli keçirdək. İşiniz avand olsun. Sizi çox sevirik. Thank you.